Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hindistanın Bihar eyaletinin Çapra şəhərində saxta spirtli içkidən zəhərlənmə nəticəsində 71 nəfər ölüb. Konkret AS xəbər verir ki, bu barədə India TV News məlumat yayıb. Bildirilib ki, təkcə son 24 saat ərzində 17 nəfər saxta spirtli içkidən dünyasını dəyişib. Yerli sakinlər sosial şəbəkələrdə 100-dən çox insanın öldüyünü yazır. Hadisə nəticəsində bir çox insan görmə qabiliyyətini itirib. Məlumata görə Hindistan polisi bütün ştatda reydlər keçirib və 126 qanunsuz saxta içki satan şəxsi həbs edib, 4000 litr saxta içki müsadirə edilib. Qeyd edək ki, Bihar əyalətində spirtli içkilərin istehsalına, satışına və istehlakına tam qadağa qoyub. Bunun fonunda rayonda saxta alkoqollu içkilərin istehsalı və qanunsuz olaraq sakinlərə satılması halları artıb.